Erken gitti bizi, gitti. Ben o evinin ilk aklımlarından geldim. Yani sakinden bağlı her şey hatıradır. Siz eğer onunla nüsiyetiniz olursa bilirsiniz ki öyle bir orijinal kızıydı ki her aklımı, her şeyi hatıradır. Her şeyi hiçbir şeye benzemez, hiç kese benzemez. Aygün dahilen çok azap bir adamıydı. Böyle atasözü var ya bizde bir mesafa yatmayan adam. Ona göre de hele yaşasıydı. Onun o sənəti de oradan gəlirdi. Daxili azadlıqdan, azad olduğundan gəlirdi. O da onun başına bela olurdu bəzən. Problemləri olurdu. Bax, belə bir həyat yaşadı. Heç kəsə tabi olmayan, öz həyatı yaşamak istəyən, ama ona mana olan amirlərin içində həyatı keçdi. Sonuncu dəfə konsertimdə oldum, 10 gün bundan qalır. 26 dəfə oldum. 26 dəfə konsertimi getdim, oldu konserti. İndi biz bilirdik həssə olduğunu, amma görüntü elə idi ki, yani, bilməyən adam heç bilməyəsində həssədə. Səhnədə çox mərk dayandı. Səhnədə biz tərbiyyə edirdik, onu yani, biz bilirdik. Bağlılar var idi. Ha, böyle. Başınız sağ olun.